162 saylı tam orta məktəbin binasından özünü ataraq intihar edən 8-ci sinif şagirdi Elena Hacıyeva bugün dünyasını dəyişib. Uşağın vəziyyəti dünəndən pisləşib, həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Ona müştərək kəllə beyin travması, döş qəfəsi və qarnın küt travması, hər iki ağciyərin əzilməsi, sağ 4-cü qabırğanın sınığı, travmatik spinal şok diaqnozu qoyulmuşdu. Anası Sevil Hacıyeva qızına məktəbin yuxarı sinif şagirdləri tərəfindən təzyiq edildiyini, bununla bağlı direktor və müəllimlərin məlumatlandırıldığı halda tədbir görülmədiyini deyib. Elenanın dayısı İlqar Hacıyevlə həm söhbət oldu. O bildirdi ki, uşaq əvvəlcə 203 saylı məktəbdə oxuyurdu. Amma evləri məktəbdən uzaq olduğu üçün Elena 162 saylı məktəbdə təhsilini davam etdirib. Amma nədənsə qız məktəb yoldaşlarının xoşuna gəlməyib. Onu ələ salmağa və müxtəlif aşağılayıcı adlar qoymağa başlayıblar. Eşitdiyimə, bildiyimə görə məktəbdə uşağı sıxırdılar. Böyük siniflər ondan biraz psikobud rəftar eləyirdilər. Uşaq dözməyib, beləncə bir hadisə baş verib. Elenanın məktəb yoldaşları da yuxarı sinif şagirdlərinin həmişə qıza qarşı kobud rəftar etdiklərini təsdiqlədilər. Qızın valideynlərinə gəldikdə Elenanın dayısı bildirdi ki, uşağın nə öz, nə də ögey atası ilə bir problemi olub. Elena atası anasından boşanıb, amma onlar bir-birilərlə danışırlar. Elena hər dəfə onlara gedirdi, gəlirdi. Yəni, o barədə onun heç bir problemi yox idi. Yəni, o barədə onun psixoloji durumu çox gözəl idi. Hazırda Səbail rayon prokurorluğunda faktla bağlı cinayət məcəlləsinin 125-ci intihar həddinə çatdırma maddəsi ilə cinayət işi açılıb. Hürü Əliyeva, Bəhruz Abbasov, Zaur Hacıyev, Spoils.